İndi isə izləyicilərimizdən gələn suallar var. Onları yönləndirəcəm sizə. Amma ondan əvvəl izləyicilərimizdən biraz qorxdum. Ondan öncə izləyicilərimizdən bir xahişim olacaq. Kanalımıza abunə olmağı, şərhlərdə bizimlə fikirlərinizi bölüşməyi, bizə kanalımıza dəstək olmağı unutmayın. Keçək suallarımıza. Birinci sualımız belədir. Elə zənn etmən ilahiyəm ifadəsi ilə nə nəzərdə tutursunuz? Bayaq mən bu barədə dedim. Mən özüm ilahi varlıq olduğumuzu nəzərdə tuturam, amma siz nə nəzərdə tutursunuzsa tuta bilərsiniz. YouTube-da akustik çıxışlar yayımlamağı düşünürsünüzmü? Bəli, düşünürəm, amma daha keyfiyyətli etmək istəyirəm. Perfeksionist olduğuma görə buna bolca maddiyyat ayırmalıyam, amma mən hər marketə girəndə, hər mağazaya girəndə yeni bir əşya gördüyümə görə maddiyyat ayıra bilmirəm. Ona görə də mahnılar hələ ki yoxdur. Hamısının səbəbi o xanımdır. Bayaq dedi, endirimdən almayın. Hamısının səbəbi oysa. Artıq beynimə saldığını görə elə buradan çıxıram, gedirəm. Artıq qalan pulumu gedib özümə bir kutka alacağım. Yenə mahnısız qaldınız. Yenə mahnısız. Hamısı. Hamısı sizə görədir. Önemli olan shoppingdir. Önemli olan shopping. Bəs mən qarşınıza necə çıxım? Gözəl çıxmalıyam da mən. Deyirlər heç tanımırıq. Çox gözəl xanımsınız. Bizdən heç tanımırıq. Bu yaxınlarda konsert olacaqmı? Məncə izləyicilərimiz Bəli, mən istəyirəm. Mən martda da, fevralda da, mən dalbadal artıq canlı çıxışlar etmək istəyirəm. Amma konsert, birinci konsert kimi 600 nəfərlik olmayacaq. O mənə biraz çətin gəldi və çox qısa bir müddət. Bir ayın ərzində biz 600 dənə bilet satmalıydıq. Ondan təbii ki 100 bileti gedir dosta tanışa. Qalan biletlərdə də ki, əslində gözləmirdim. Çox təşəkkür edirəm buradan mən dinləyicilərimə. Məni şoka saldınız. Mən cidden bilmirdim ki, bu qədər mənim dinləyicim var. Mənim üçün o 500 nəfər, 600 götürmürəm yenə də. O 500 nəfər, o auditoriyanı yığmaq mənim üçün, yəni wow bir şeydi. Mən çox sevindim. Qururunuzdur. Hə, o mənim üçün belə gözlənilməz bir haldır. Çünki daha çoxlar olsun. Hər nə qədər biz görsək də ki 10 milyon əhali dinləyib mahnıları. Mahnılarımın mənim hamısı dinlənməsi 10 milyondur, 9 milyondur. Yəni baxırsa, bəziləri təbii ki azdır, amma yenə də bu o baxış sayına biraz ilişməmək lazımdır. Real dinləyici kütləsi deyilən bir şey var. O real auditoriyamı mən fikirləşirdim ki, bir 100 nəfər, 50 nəfər gəlsə dinləsə məni, yaxşı adamsız bilirsiniz də, dost, tanış, mən və özüm və mənim bütün şəxsiyyətlərim. Niyə sizin dinləyiciləriniz çoxdur məncə? Ona görə də dinləyicilərim üçün artıq belə çox stresə salınmayan kiçik məkanlarda mən canlı çıxışlar etməyi düşünürəm. Bəndlə birlikdə, bəli. Ən çox da sevdiyim təbii ki Kapel House-dur. Ora bəli Kirxada orada da çıxış eləmişəm. Candlelight konseptində çıxış eləmişdim. Orada səs lap belə akapella çox gözəl, hə, keçir hamamda oxuyurmuş kimi. Səsim çox gözəl çıxır orada. Ona görə də fikirləşirəm ki, bəlkə fevral ayında orada çıxış elədim və daha sonra da bəstəkarım Nigar Süleymanla birlikdə biz hazırlayırıq. Notları hazırlayırıq ki, görək bəli. Bir də orkestrinin inşallah hələ ki gözləyirik. Bəli, böyük bir orkestrinin bəlkə çıxış oldu. Hələ ki gözləyirik, hələ bilmirik. Biz də orada olacağıq. Bəlkə olmadı. Olsun. Bəlkə mən kurtka aldım. Bəlkə mən kurtka aldım. Bəlkə siz konserti verin, biletləri satın. Ondan sonra kurtkanı alın. Ona görə də siz mənim konsertimə gələndə nəzərə alın ki, konsertdən olan bütün qazanclara mən təzəkkür alacağam. Təzəkkür alacağam. Hermeslər, Louis'lər falan. Əslində xeyriyyə etməyi sevirəm, amma indiyənə qədər bu barədə heç bir fəaliyyətim olmayıb. Mənə amma maraqlıdır. Həm də bir söz var ki, deyir, Allah deyir ki, 10% qazancını sən verməlisən. Kiməsə verməlisən, sədəqə olaraq verməlisən ki, sənin qazancın daha çox yüksəlsin. Bu da mənim ağlımdadır, heç narahat olmayın. Ona görə bütün biletləri kurtkaya xərcləməyəcəm. Narahat olmayın. Hobiləriniz nələrdir? Sual verib izləyicilərimiz. Ən böyük hobim rəsm çəkməkdir. Rəsm çəkim. Başqa hobim nədir? Başqa hobim insanları izləmək. Ayaqqabılarını izləmək, bəli. Mən ictimai nəqliyyatda gedəndə bütün insanların üzünə bir-bir baxmağı çox, üzünə də deyil. Ümumiyyətlə izləməyi çox sevirəm. Yəqin edə bilirlər casus falanam, baxmam onlara. Hə, izləməyi çox sevirəm ki, görəsən bu insanın üz ifadəsində, geyimində, danışığında nələr var. Bəzən elə olur ki, gedib hansı bir məkanda əyləşirəm. Qarşı tərəfdə məsələn oğlanla qız əyləşir və ya hansısa bir ailə əyləşir.
Mən onlara baxıb onların belə bir absurd hobim var. Yəni psixoloji durumlarını başlayıram beynimdə müşahidə edirəm. Hətta anında o casuslar kimi rəfiqəmə anında götürürəm, mesaj atıram ki, əziz rəfiqəm, hal-hazırda qarşımda flankəs oturub, mən tanımıram bunlar kimlərdir, amma ayaqqabısının rənginə baxsaq, belədir. Hə, falan davranışına baxsaq belədir. Var elə bir şeylər. Çünki kitab oxuyurdum fiziognomikaya aid. İnsanların o üz ifadələrini, öz danışma tərzləri, bəli, ümumiyyətlə səs tonlarını, hər şeyini detallı belə izləyib. Mən də çox ilgimi çəkir bu aralar o bədən dili. Belə bir anormal çağırmısınız. Anormal izləyir. Dedektiv. Bu arada çox tez tuturam, yəni. Hər nə qədər desəm də ki, yox, safam beləyəm, amma artıq intuisiyama güvənməyi öyrənməyə çalışıram və görürəm ki, mən yanılmıram. İnsanlarda çox tez tuturam. Demək istədiyi sözü fikrindən keçəni çox vaxt nöqtəsinə düşürəm və öz ifadəsindən də görürəm ki, düşdüm nöqtəsinə sadəcə inkar edir. İtiraz edir. Mən demək istəməmişəm. Əsla. Uydurma. Siz niyə müşahidə edirsiniz? Daha çox müşahidəçisiniz. Ona görə artıq o insanların bədən dilini anlayırsınız ki, o əl hərəkətindən nədən var. Yəni. Sonra bürcünüz balıq. Yüksələnim ya xərçəngdir, ya əkizlər, bilmirəm. Bu verilişdən sonra aydınlaşdıracağıq. Başqa heç bir şey bilmirəm bürc haqqında. Yadımdan çıxıb sadəcə, amma astrologiyaya da inanıram. Biz də inanırıq. Bəli, inanıram çünki qədimdən, yəni elm sayılmır rəsmi olaraq, amma belə mən də. Ən sevdiyiniz rəng? Dəniz mavisi. Mənim də. Orada sizdə hətta tablo var. Rəngdə dəniz mavisi və bordo rəngi, burgundi rəngi. Niyə mahnıların əksəriyyəti melankolikdir? Dərd çəkirəm. Dərd çəkirəm, bu qədər. Mahnılar niyə melankolikdir? Çünki niyə? Başqa cür oxuya bilmirəm axı, əzizlərim. Mən başqa cür emosiyalarımı ötürə bilmirəm. Mən şən mahnı oxuyanda çox özümə gülməli gəlir niyəsə. Mən də sizi biraz dərdə sürükləmiş olum da. Qoy heç nə olmaz. Ağlamaq yadınıza düşür. Borclarınız yadınıza düşəndə məni dinləyə bilərsiniz. Yeni mahnı gözləyirsiniz? İstəyirlər izləyicilər deyəsən. Mənim yeni mahnım çoxdur. Hamısı da bilir. Bir adlarını belə mənə yazırlar ki, hansı mahnı çıxacaq, hansı mahnını çıxardacaqsan. Ən çox çıxartmaq istədiyim mahnı Sonuncu Sərnişin mahnısı idi. Amma onun üzərində o qədər əlləşdim ki, yekun nəticə xoşuma gəlmədi. Və mənim bir şey xoşuma gəlməyəcəksə, mən bilirəm ki, o dinlənilməyəcək. Mümkün deyil, bəli. Növbəti mahnı var, hansını ki, mən çıxartmaq istəyərdim. Süni intellekti çıxartmaq da deyil, ifa etmək istəyirəm canlı səhnədə. Süni intellektdə üzüm mahnısını oxudublar və orada səs çox mənim səsimə bənzəyir. Mən onun icazəsini də almışam ki, canlı səhnədə ifa edeyim. Qoy insanlar süni intellektdən onu dinləsinlər. Amma canlı gəlib onu ifa edə bilməyəcək ki. Ona görə yeni onun üzərində. Onu düşünürəm. Növbəti yeni mahnı nədir? Yarasa mahnısını düşünürəm ki, artıq çıxardım. Çünki 3 ildir izləyicilərim yazırlar ki, bu mahnı nə vaxt çıxacaq bu mahnı? Yarasa mahnılarım çoxdur, yəni. Hətta düzəldirlər, videolar düzəldirlər, atırlar mənə. Görün necə gözəl videodur. Xahiş edirik, nə olar çıxardın da bu mahnını eləyin. Sadəcə çox qərarsız qalıram. Yəni birdən-birə hamısını çıxartmaq mümkün deyil. Yazdıqca da adam yazır və bilmirəm. Yəni mən gəlib bu arada açım bir sual-cavab açım ki, görüm nə qədər səs toplayacaq, görüm elə daha rahat olar seçməyə. Yəni siz qərarsız qalırsınızsa, izləyicilər daha çox nə istəyir? Görə izləyicilər daha çox hansı mahnı istəyirlər. İzləyicimizin biri yazıb ki, səsiniz çox gözəldir. Məncə daha çox mahnı bəstələməlisiniz və sizi səhnədə, efirdə az-az görürük. Bunun səbəbi nədir? Bunun səbəbi mənim tərifləyəcəm özümü. Mənim səmimiyyətimdir. Mən şablon üzərində getməyi sevmirəm. Çox danışıram. Bəzən artıq əski şeylərdə danışa bilərəm. Bəli, çox zarafatçılam, çox sarkastikam. Arada bir məzələnirəm, zarafatlaşıram. Əslində bu yaxşı xüsusiyyət deyil. Bir tərəfi mənfidir təbii ki və üstəlik media mühitində biz yaşadığımıza görə, bəli, biz çox gözəl bilirik ki, istənilən vaxt sənin sözlərin
sənə əks istifadə oluna bilər. Buradan götürüblər, ora qoyurlar, hə? Bəli. Efirlərdə olmuram, xeyr, olmuram. Çünki bilmirəm, mənə niyəsə mənasız gəlir. Mənə elə gəlir ki, indi hal-hazırda televiziyanı izləyən biraz azdır insan. Kütlə azdır. Biraz azdır. Belə. Haterlarınız varmı? Onlara burada nə demək istəyirsiniz? Haterlarıma nə demək istəyirəm? Onu demək istəyirəm ki, çox sağ olun ki, mənim statistikamı artırırsınız. Sizin yazdığınız rəylər o qədər dəyərlidir ki, siz hər dəfə rəy yazanda mən o rəyi oxumamışdan qabaq hesablayıram. 16-cı rəy gəldi. Hesablayıram və haterlarıma nə demək istəyirəm? Biraz heç bir şey. Yəni o qədər konstruktiv nəsə bir kritikanı deyəndə mən ona nifrət kimi baxmıram. Mən əksinə fikirləşirəm ki, bu sözü deyirsə boşuna demir. Boşuna demir. Deməli kənarda nəsə hansı, amma bir şey də var ki, haterlarıma bir şeyə görə üzr istəyirəm ki, hərəsindən o qədər fərqli kritika çıxır ki, mən o kritikaya uyğunlaşa bilmərəm hər cür. Yəni hamının o istədiyini çıxarda bilmərəm ortalığa, çünki bu təcrübəni yaşamışam. Məsələn deyiblər, ay bu mahnını belə et, bunu belə et, bunu belə çıxart. Burada səsin belə çıxdı, burada belədir və mən hər kəsə uyğunlaşmağa çalışdıqca individuallığım itir. Yəni mən sizin kimi olsam, siz mənə necə nifrət edəcəksiniz? Ona görə qoy mən özüm kimi olum ki, siz belə ləzzətlə nifrət edəcəksiniz. Görərinizdə mənə Rahat-rahat. rahat-rahat. Bəli. Düşünürsünüz ki, o qədər çox da haterlarınız? Mən düşünmürəm. Bilmirəm. Cidden bilmirəm. Hə, o qədər bilmirəm. Bəlkə ilahi mahnısına görə ola bilər, biraz dini mövzu olduğuna görə. Bəlkə ola bilər. Amma çox da yox. Bilirsiniz niyə? Mən biraz haterlarım biraz əvvəl çox idi. Mən tənbəl insanam deyə, buradan da deyirəm. Mən tənbələm deyə, mənim bu söz biraz etik olmasın. Yəni axotum yoxdur. Mənim nəyinəsə cavab verim, nə bilim konfliktə girim. Adətən belə oxuram deyirəm, beləcəm. Yəni nə qədər blok atdığınız olub? Hə, olub, bəli, olub. Çünki bloka nəyə görə atmışam? Çünki mən sevmirəm nalayiq sözlər etikadan kənar olanda. Etikadan kənara çıxanda və o bloka atmağımın əsas səbəbi mən deyiləm. YouTube avtomatik onu aradan qaldırır, yəni aradan qaldırır. Amma belə də ki, çox məncə haterlar biraz başımı buraxıblar mənim. Çünki görürlər ki, çox indi bu verişdən sonra çoxalacaqlar. Hə, çoxalacaqlar. Nə oldu? Nə oldu da? Darıxmışdın. Hə. Çox xahiş edirəm, biraz bol yazın. Çox yazın, çox ataka eləyin. Çünki mənim reklama ayıracaq pul ayırmıram mən reklama. Siz məni şey eləyirsiniz. Hər halda reklamın hər halı mübahdır. Bəli, hər hal ilahi mahnısına daha çox gəlmişdi axı. Yorumlar, hə. Hər dəfə gələndə yaxınlarım deyirdi, sən necə narahat olmursan bu sözə görə? Mənə ora gələndə hər dəfə deyirdim ki, ura. Yorum gəldi. Bir dənə də yorum gəldi. Hesablayırdım, deyirdim, deməli 9.999 neçə sən 10 milyonu vurdu. Kim elədi? Haterim elədi. Əslində o halal olsun. O yorumları yazanlar özləri dinləyirlər ha bu arada. Yəni məsələn yazır, amma dinləyirlər yəni. Maraqlısı biz necədir? Bəzən haterların xəbəri olmur bundan. Deməli, orada yazırlar mənfi nəsə bir rəy. Üstündən keçir 2 il. Realdır, ha. Girib özünüz də baxa bilərsiniz. 2 ildən sonra həmin insan yazır ki, 2 il əvvəl mən bura pis rəy yazmışdım. Çox kritika etmişdim. Amma artıq mənəvi nə bilim nəsə inkişaf etmişəm falan filan belə. Artıq başqa cür düşünürəm bu barədə. Fikirlərim başqadır. Yəni eyni insan 2 dənə rəy yaza maraqlıdır. Demək ki, fikri dəyişir zamanla. Fikri dəyişə bilər, nəyisə yaza bilər. Hə, məndən də bir reaksiya, məndən tək gələn reaksiya like olur. Yəni gördüm. Təsdiqlədim, bildim. Belə. Əslində onu eləməyiniz yaxşı bir şeydir. Məsələn, bəzən olur ki, müğənnilər falan heç nə reaksiya vermir də. Yəni amma siz izləyicilərinizin fikrini önəmsəyirsiniz, yəni ən azından bəyənirsiniz də. Yəni düzdür, hamıya cavab vermək olmur təbii ki. Yəni olmur, yox, mən unutqanam. Çünki çoxdur. Hə, yəni adam çox tənbələm. Özünüz görürsüz, sosial şəbəkələrdə o qədər də aktiv deyiləm. Hə. Bəzən həvəsim olur, deyirəm, oy belə video edəcəm, oy belə mahnı yazacağam, belə eləyəcəm, başıma atıb yatım. Bu qədər yəni. Onu dinləyicilərim dinləyicilərim bilirsiniz nə deyirlər? Mahnı çıxartmışam sərnişin. Elan verirəm ki,
Falan artıq mahnı çıxdı. Mənə yazdıqları ləyə bax. Şükür, gözünüzün könlü saralmışdı. Biri yazmış da çıxartmasaydın, gözləyərdin. Bir 10 il gözləyərdin. İzləyicilərim də özüm kimi olur. Yazırlar elə bir şey ki. Məsələn, mən yazıram ki, həvəsə düşürəm, paylaşıram mahnının bir hissəsini. Yazıram ki, artıq bu mahnının çıxartmağın zamanıdır və orada görürəm ki, mənə həm direktdə, həm də rəydə artıq belə pessimistik yazırlar. Yazırlar ki, yaxşı da Nəzrin. Yalan danışma. Çıxarmayacaqsınız. Çıxartmayacaqsın. Yazıram məsələn ki, bu mahnını mart ayında çıxartmağı düşünürəm. Yazırlar. Neçənci il? Doğrudan. Neçənci il? Mart ayında. İzləyiciləriniz sizi yaxşı tanıyır. Hə, dünyanın sonu gələcək. Biri yazmış, dünyanın sonu gələcək. Hələ də yarasa mahnısı çıxmıyor. Deyirəm onda gözləyək o gəlsin. Sonra çıxarsan. Növbəti və son sualımız. Yapay zəka ilə hazırlanan mahnılar haqqında nə düşünürsünüz? Yəni birisi çoxları bu dəqiqə duet falan oxuyur. Yəni uğurlu hesab edirsinizmi? Yapay zəka bəstəkarların işığını söndürməyəcək. Çünki onun bir şablonu var. Okay, razılaşıram. Yapay zəka çox qəşəng səs tembri ilə oxuyur. Çox gözəl aranjman tərzləyir. Amma mən bir musiqiçi kimi aranjmanda olan o xış-xış səsi, qeyri-ideal olan, o yeni bir şey icad eləmir. Birinci onu deyim. Amma biz insanlar, hamımız auditoriyanın 90%-dən çoxsu musiqidən dərinliklə başımız çıxmadığına görə qulağımıza nə xoş gəlir, onu qulaq asırıq və qulağa adama xoş gəlir. Gəlin, yəni etiraf edək. Yapay zəkanın mahnılarını biz bəzən qulaq asırıq. Yəni mən də qəşəng qulaq olur. Bəzən mən də bəzən bəyənirəm. Amma bir şey var ki, beynimdə ilişən. Mən bilirəm ki, bu yapay zəkadır. Bir yerdən belə bilsiz necə belə qəribə hiss edirəm özümü. Deyirəm ki, əşi onsuz da AI-dır da. Əşi onsuz da AI-dır da. Yəni canlı insan oxusaydı daha çox ona qarşı belə şey ola bilərdim. Fikir bildirə bilərdiniz, hə? AI nəyə kömək eləməyə başlayıb mənə? Mən ora heç nə yazmadan bir prompt yazmışdım ki, mənə falan tərzdə mahnını çıxart, nə bilim onu belə editlə və mən görürəm ki, eyni şablon üzərindən gedir bu. Eyni uzatmalar və çox mənasız tekstlər yazır. Mən yapay zəkada 15 dənə generasiya eləmişdim. Demişdim mənə Nizamini, Nəsimini, nə bilim Lana Del Rey hamısını birləşdir. Mənə bir Allaha aid, ilahiliyə aid bir mahnı yaz. O 15 dənə generasiyadan sonra yenə də o bir absurd mahnı yazanda mən onda fikirləşdim, dedim sən mənə çatmarsan. Sən və sonuncu 15-ci generasiyada yazdı ki, qoy mahnının adı olsun İlahi Varlıq. Yəni mənim yazdığım ilahi mahnı. Və onun sözləri oxuyanda dedim, hə, sən nə qədər istəyən AI ol, sən mənim yazdığım orada yaza bilmərsən. Və indi də hal-hazırda yapay zəka mənə nə süni intellekt kömək olur. Mən öz bəstələrimi zümzümə edirəm. Ay, sağ olun. Instagramımızda görmüşəm. Gördünüz, dünən də paylaşmışdım hətta. Ayaz babaya yazdınız. Sansa mahnını paylaşmışdınız ki, Ayaza demişəm bu barədə, hə, görək alınsa inşallah oxuyacağıq. Hə. Və mən açıram, zümzümə eləyirəm. Məsələn, qabaq mən mahnılarımı satmaq üçün, onun o ideyaları dinləmək üçün mən diktafonda axı o qədər də çox yaxşı hiss olunmur mahnının içində. Başa düşmürsən sən nə yazmısan, düzmü yazdın, səhvmi yazdın, necə səslənəcək bu? Mən bir də buna uyğun bit axtarmalıydım. O bitin üzərinə diktafondan yazmalıydım ya da getməliydim studiyaya. Zaten indi də fəaliyyət onsuz da bu cür davam edir, orası heç. Amma yapay zəka nə ilə kömək olur? Mən 4 dənə sətr yazıram, dünən paylaşdım. 4 sətr yazıram, istəyirəm qulaq asım görüm bu necə səslənir. Və orada yazıram ki, mən bu 4 dənə sətri falan tərzdə, falan şeydə oxumağı istəyirəm. Falan səs tembri ilə. Mənə bir dənə oxu bunu çıxart görüm mən nə yazmışam. Çox gözəl çıxardır. Deyirəm, ay, düz yazmışam. Ya falan şey səhv yazmışam. Yəni istənilən mahnını bir dənə sual vardı gənclərə, mahnı yazanlara nə məsləhət vermək istəyərdiniz? İstənilən mahnını yazanda birincisi düşünməyin ki, mənim kimi wow-dur və hər kəs bunu dinləyəcək. Birinci yazmaq lazımdır. Diktafonda yaz, qoş və özün dinlə. Bax gör qulağa necə gəlir və yapay zəkanın da ən böyük üstünlüyü budur. Elə bil ki, qoyuram, o sonra biri var, mən özüm səsləndirirəm, mən özümə xoş gəlir axı o. Sonra o səsləndirir, deyirəm, ay, cringe, nə yazmışam mən? Başa düşdüm, özünüzü dinləyirsiniz. Yəni, bəstəkarların işığını çox da söndürməz. Aranjmançılara biraz mane ola bilər. Amma tam olaraq deməzdim. Səs rejissorları və aranjmançılar, onlar o şablon üzərində işləmirlər. Keyfiyyətli səs, biz harasa gedəndə mahnı dinləyəndə axı keyfiyyətli səs avadanlığı ilə dinləyirik. Yapay zəka ilə onu dinləsək, insanların yəni o algısı, o bəzi şeylər var ki, biz onu yanlış eşidəcəyik. Bəzi sözlərin tələffüzündən tutmuş, musiqinin o şeylərindən. Həm də bizim dili
anlaması da biraz Təkcə dil də deyil. Yəni biri var ki, səs rejissorun ideal eşitdiyi mahnını sən yüksək səviyyədə olan bir avadanlıqdan eşidirsən, o səs sənə təmiz gəlir. Biri də var ki, yapay zəka eləyirsən. Onu siz daha yaxşı bilirsiniz, musiqiçi. Amma bir şey var da, qulaq mən məsələsi. Bəs məsələn sizin kimi musiqiçi olmayan insanlar. Onu demək istəyirəm. Mən sadəcə dinləyirəm. Məsələn, ola bilər ki, o mahnı mənə xoş gəlir. Məsələn, gəlmədi mahnısı da, məsələn, hamıya xoş gəlir. Məsələn, siz hamımız dinləyirik. Məsələn, necə qəşəngdir, Ayda necə oxuyub falan, o duet oxuyublar da orada. Onu biz dinləyici olaraq bəyənirik. Amma ola bilər ki, səs aranjmançısı orada nəsə səhv tuta bilər ki, burada falan şey belə oldu. Onu biz bilmirik də. Yəni ona görə siz daha çox bilirsiniz deyə işin içindəsiz. O qədər də yəni dinləyici üçün bu o qədər də vacib deyil. Sizin üçün önəmlidir. Dinləyici üçün əsas nədir? Gözəl olsun, qəşəng olsun, dinləyib dincəlim. Qulağıma hitap eləsin. Qulağıma xoş gəlsin. Bu qədər. Ona görə də AI yəni köməkdir, amma əvəz eləmir. Mənim kimi bəstəkarlar məsələn mahnılarını satmalıdılar. Mahnılarını kiməsə oxutdurmalılar, düzdürmü? Artıq özləri açırlar, bir artist yaradırlar, yapay zəka ilə bir şəxsiyyət yaradır. Bütün mahnılarını yükləyir və o şəxsiyyət oxuyur o mahnılarını. Çox rahatdır. Mən də eləyəcəm. Yəni eləyin. Yəni yapay zəka bu dəqiqə hər yerdədir. Hamı da istifadə edir aktiv. Suallarımız bitdi. İzləyicilərimizə təşəkkür edirəm suallar üçün. Maraqlı suallar idi məncə. Qəşəng idi. Təşəkkürlər.